Aşağı sağ olsun bir daha Neftçi Kəpəz maçının birgə izlədiyi çox maraqlı qarşılaşma 0-0 hesabı ilə başa çatdı. Mənim yanımda Neftçinin 17 nömrəli oyunçusu Rəhman Hacıyevdir və maç barədə fikirlərini bölüşəcək. Rəhman, qısaca maç barədə hesab 0-0. Nə dərəcədə razı qaldınız bu hesabdan və ümumiyyətlə komandanın oyunundan? Yəni nəticədə, yəni pis nəticə deyil. Düzdür, yəni momentlərimiz oldu, istifadə edə bilmədi. Futbolda olduq, sualda gələn oyunu hazırlaşırıq. Ölüm 75. dəqiqəsi fələməmsə bəzləndi Neşan Abdullayevla. Öz oyunu necə qiymətləndirərdin və bəzlətmə nə ilə əlaqə qədər idi? Taktiki dəyişikliyi idi, yoxsa yorulmuşdu? Məşqçi bilir, yəqin ki, taktiki, yəni məşqçinin öz qərarıdır, yəni bu nesil demək olmaz. Yəni, futboldur yəni. 50-də də çıxa bilərəm, 75-də də çıxa bilərəm. Yəni ki, əsas odur komandamız nəticə qazansın. Yəni. Növbətə qarşılaşma gözləntiləriniz? Növbət oyunda yəni, məqsədiniz? Hazırlaşır, inşallah qələbə qazanacaq. İnşallah, Allah'a şükür. Teşekkürler Rahman, çok sağ olun.